Azərbaycan ordusu Sünikdə bir qədər də irəliləyib erməni mediası. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Azərbaycan bilərdən istifadə edərək Sünikdə daha bir istiqamətdə irəliləyib. Moderator az xəbər verir ki, bu barədə Ermənistan mediasında məlumat verilib. Ordumuzun yaxşı təlim keçmiş əsgərləri mövqelərdə dayanmış, düşmən sayıcı üstünlüyü olsa belə onları sıxışdırıb çıxara bilməmişdir. Kiçik insidentlər baş verib. Bundan sonra düşmən ağır zirehli texnikaları köməyə çağırıb. Nəticədə əsgərlərimiz 1-2 kilometr geri çəkilməli olublar. Ölən və yaralananlar olmayıb. Əsgərlər yeni mövqelərdə mövqelərini yenidən möhkəmləndirdilər. Düşmən isə bizim köhnə mövqedə deyə düşmən mediası iddia edib. Müdafiə Nazirliyi Ermənistan Silahlı Qüvvələrinin təxribatları barədə məlumat yayıb. Ermənistan Silahlı Qüvvələrinin bölmələri noyabrın 13-ü axşam saatlarından etibarən noyabrın 14-ü səhər saatlarına dək Basarkeçər rayonunun Yuxarı Şorca, Zərkənd, Əzizli və Cermuk yaşayış məntəqələrində yerləşən mövqələrindən Kəlbəcər rayonunun Zəyli, Yenicə və İstisu yaşayış məntəqələrində yerləşən Azərbaycan ordusunun mövqələrini snayper tüfəngi, qumbaratan və müxtəlif çaplı atıcı silahlardan istifadə etməklə heç bir səbəb olmadan fasilələrlə intensiv atəşə tutub. Moderator az bu barədə Müdafiə Nazirliyinə istinadən xəbər verir. Eyni zamanda Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri Muxtar kənd yaşayış məntəqəsi tərəfdən bölmələrimizin mövqelərini müxtəlif çaplı silahlardan istifadə etməklə heç bir səbəb olmadan fasilələrlə intensiv atəşə tutub. Qarşı tərəfin təxribatlarının, həmçinin döyüş mövqelərinin gücləndirilməsi məqsədi ilə apardıqları mühəndis işlərinin qarşısını almaq məqsədi ilə Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat tədbirlər görülüb. Azərbaycan ordusunun şəxsi heyəti və texnika baxımından itkisi yoxdur. Əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır.